Məcidə və Abşon yarımadasında fevralın 20-ci axşamadək hava şəraitinin bəzi yerlərdə fasilələrlə yağışlı olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Nyu 365 azə verilən məlumata görə, yarımadanın bəzi yerlərində yağışların qısa müddətdə intensivləşəcəyi ehtimalı var. Fevralın 23-də əsasən Azərbaycanın şərq rayonlarında, 23-nə isə əksər yerlərdə hava şəraitinin arıb ir yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı gözlənir. Balaçan, Şəki, Quba, Qusar, Qazax, Gəncə, Lənkəran, Ağstara, Naxçıvan Muxtar Respublikası, Qarabağ, Şərqi Zəngəzur bölgəsində yağıntıların intensiv olacağı ehtimalı var. Qərb küləyi əsəcəy Fevralın 23-də əsasən dağlıq və dağətəyi rayonlarda arıb 15-20 metrədək gecilənəcək.